Çoxumuza məlumdur ki, Azərbaycanda elektrik enerjisi və təbii qazın qiyməti artıb. Tarif Şurasının qərarına görə illik 1200 kubmetrə qədər təbii qazın hər kubmetrinin qiyməti əhali üçün 12 qəpikdən hesablanacaq. Qeyd edək ki, indiyə kimi bu rəqəm 10 qəpik idi. Elektrik enerjisində isə 200 kilovata qədər istifadə üçün 8 qəpik, 200 kilovatdan 300 kilovat arası 9 qəpik, 300 kilovatdan yuxarı isə 13 qəpik olaraq qiymətləndirilir. Kanal 13 olaraq Bakı şəhər əhalisi arasında məhz bu mövzuda sorğu keçirdik. Bəs görəsən onlar bu qiymət artımını necə dəyərləndirir? Çox biz millətin alacağımızaq vəziyyəti. Çox çətindir. Bu qazın işığın qalxması çox vəziyyət, gərgin vəziyyət. Milli Məclis söz etirazını bildirməlidir ki, müqatmamalıdır. Bir belə olmaz ki, valla çətindir, millət də çətindir. Kimi sərf eləyir, heç kimi sərf eləmir. Çox bağlaşmış, həyat evidir. Qaza ehtiyac çoxdur bizdə. Qanışla bağlaşma pisdir də nə yax. Valla, mən heç bilmirəm o tarif şurası dediyiniz nədir, kimdir. Mən işləyirəm, ona görə problemim yoxdur. Dən tası, indi hamı məni kimi işləmir ki, işsizlər də var da yəqin ki. Pensiya çadırmam. Mən onu nə təhvil, necə ödəyim? Mənim maşınım yox, maşın mənə lazım deyil. Mənə əsas yaşlıdır, mənə yemək lazımdır. İşıq lazımdır, su lazımdır. 50% yox, 100% qalxıb. Hər bir qidada 100% qalxıb. Nə bilim, keçinirik də bir səhər. Varlı dövləti qiymətə də qalxmalıdır. Həmişə deyir, varlılar deyir. Mən kasıb döyürəm, kasıb pantaralım. Varlı pantarını alıram, bir dəfəlik geyinirəm. Qiymətlər qalxmalıdır. Qiymətlər qalxanda bizim sosial müdafiə nazirliyinin uşaq pulları, qocaların pulları, vergilər qalxır. Qorxmayın, balam. Onu mən necə deyə bilərəm? O dövlətin səviyyəsində hər şeyin gəlir-gedirinə, çıxarışına baxır. Nə cür lazımdır, onlar elə hərəkət edir. Bunların artırmağından ziyan yoxdur. Bir dənə burada millətə ziyandır ki, məsəl üçün unun qiyməti 50 qəpik idi, indi elə 70 qəpik. Çörəyin ki, 30-40 qəpik idi, indi 50-60 qəpik. Bunların münasibətləri gərək birləşdirən, onlara baxan bunları da nəzərə alsın. Məsələ eləsi var ki, məsələ adı götürək pensionerlərdir. Pensiyada ayda alır 230-250 manat. 250 manatla bunu artırır, bunu çörəyi, yeməyi, geyməyi. Adi bir xeyir-şərə çıxmağa hoca onun imkanı yoxdur. Bunlar da gərək nəzər alsınlar. Bu qazın işinin qiyməti qalxma, çox əlbətti, vətəncəsə biraz çətinlik. Onlara görə işığı, iş yeri yoxdur. 20 qəpikdən, baxanlar qiymətə nə eləməsin deyib, heç yandırmırlar, soyuqda otururlar. Bu insanlara da fikirləşmək lazımdır. Çox çətindir, yəni aşağı təbəqə üçün bu çox çətindir. Elə bir ölüm dərəcəsinə gətirib çağırdırlar. Elə 10 qəpikdən bu danışırlar ki, neft belə, obisi belə, qaz belə filan. Bir dənə bunun bir bu, qazla suyu, işığı bir balaca uyğun qiymətində günü-gündə nə bilim başqa ölkədə qalxdı. Bizdə onların bəhəzə getmirik ki. Bizdə gərək bu Tembolidə müharibəyə qalib gələn bir ölkə kimi bu insanlara biraz güzəşik olunmalı idi. Hər şeyin qiymətlə qalxır, qazın da qiyməti əlbəttə ki, qalxmalıdır. Buna yaxşı baxmırıq. Çox pis. İş o qədər yox, biraz çətinlik. Olur, hər bir şey elə qiymətində təsir edir. Olan aşağı salsalar ki, məsələn, bu qiymətləri lap yaxşı olardı. Cavanlar da biraz çətinlik çəkirlər. İş yox, güc yox. Hara geçsən, elə qiymətlər deyirlər ki, biraz adam çətinlik çəkirdi. Ona görə qiymətlər aşağı olsa lap yaxşı olar.